Gebel oyuncuları Exxon təşkil edəcəklər. David Volkov boşluq var. Bu boşluqdan istifadə etməyə çalışır. Volkov Ülvi İskenderov 3-0. Ülvi İskenderov maçda vurulan 3-cü golun müəllif olur. İstəyir Qəbələ. Təkrara baxaq. Ötürmək ideal alınmışdı. David Volkov da irəlilədi. Hətta ona müdaxilə də olsa ayaqda qaldı. Ötürməsi də ələ alındı və Ülvi İskenderov hesabı 3-0 edir. Lesio Balkun dublə etməsindən sonra Ülvi də